Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadam. Hazırda parlamentdə ölkənin baş nazirini dinləyirlər. İraqli Qaribaşvili illik hesabat deputatlara təqdim edib. Sonra iclas səs-küyü ilə müşahidə olunan sual-cavab rejimi ilə davam edib. Prosedura əsasən Gürcüstanın baş naziri yaz plenar iclaslarının sonuncu ayı ərzində ildə bir dəfə parlamentə hökumət proqramının icrası ilə bağlı hesabat təqdim etməyə borcludur. Avropa İttifaqına öz dövlətlər namizəd statusunun verilməsi ilə bağlı ümumi mövqe sərgiləyiblər. Bu barədə Fransanın Xarici İşlər Naziri bildirib. Clement Bonnie'nin sözlərinə görə onlar ideal konsensusa şahidlik ediblər. O, Avropanın bu tarixi məqamda irəliləyişi davam etdirəcəyini və namizəd statusunun verilməsinin dərhal Avropa İttifaqına özülüyü mənasına gəlmədiyini bildirib. Fransanın Xarici İşlər Naziri bunun uzun və mürəkkəb proses olduğunu qeyd edib. Biz Ukrayna, Gürcüstan və Moldovanın Avropalı qonşularla sonrakı inteqrasiyasını dəstəkləyirik. Bu barədə ABŞ Dövlət Departamentinin mətbuat katibi Ned Price briefingdə bildirib. Price-in də qeyd etdiyi üzrə, ABŞ hər üç ölkə ilə demokratik təsisatlar və Avropa və Qərblə inteqrasiya olunmuş, iqtisadiyyatın inkişafı baxımından bir yer işləyib. Gürcüstan, Ukrayna və Moldovaya Avropa İttifaqı üzvlüyünə namizəd ölkə statusunun verilməsi məsələsi 2 günə həllini tapacaq. Yekun qərar iyunun 24-də veriləcək. Gürcüstan Prezidenti Salom Zurabişvili Gürcüstan dəstəkləmə xaişi ilə yenidən bir neçə Avropalı liderə müraciət edib. Müraciət zamanı Prezident Avropa perspektivindən yol açdığına görə İsveçin baş nazirinə təşəkkür edib və həmçinin qeyd edib ki, İrlandiya hər zaman Gürcüstanı dəstəkləyir. Salom Zurabişvili Avropalı liderlərə yönəli video müraciətləri Twitter səhifəsində yayıb. Avropa İttifaqının samiti sabah rəsmi olaraq açılır. Samit Avropa İttifaqının 27 liderinin Avropa Komissiyasının 3 assosiativ ölkə ilə bağlı verdiyi tövsiyələr nəzərə alıb almayacağı məlum olacaq. Müxalifətin bir hissəsi Gürcüstan namizəd ölkə statusu alması üçün şansların az olduğunu bildirir. Eyni zamanda onlar hakim komandanı bu istiqamətdə qeyri-effektiv fəaliyyətdə itham edirlər. Vətəndaşlar Partiyasının sədrinin sözlərinə görə, həm müxalifət, həm də hakim komandanın Avropa Komissiyası tərəfindən verilmiş tövsiyələr üzərində birgə çalışması vacibdir. Əksəriyyət üzvləri isə müxalifətin tamları ilə razılaşmır və Gürcü Arzusu Partiyasının Avropa İttifaqının namizəd ölkə statusu alması üçün bütün effektiv addımları atdığını bildirirlər. Gürcüstan Avropa İttifaqının üzvü olması üçün hər şey edilməlidir. Bu barədə bəyanatı Tbilisi Meri Şəhər Hökumətinin iclasına verib. Qaxa qalaca gözləntilər və imkanlardan danışıb, onun sözlərinə görə dar partiya maraqları ölkəyə zərər vurmamalıdır. Əfqanistanda baş verən güclü zəlzələdə yüzlərlə insan həlak olub. BBC-nin məlumatına görə, təbii fəlakətlərin idarə olunması nazirinin müavini vəzifəsini icra edən Taliban hərəkatı nümayəndəsi ölənlərin sayının 900-ü keçdiyini deyir. Eyni zamanda Taliban lideri 500 yaralılardan danışır. Zəlzələ Əfqanistan şərqindəki Paktika əyalətinə də hiss olunub. Taliban ali lideri Hibatullah Ahunzadə yüzlərlə evin dağıldığını, zəlzələnin episentrinin Xoz şəhərindən 44 km, 25 mil aralıda, 51 km dərinlikdə olduğunu bildirib. Yerli vaxtla saat 1:30-da bölgədə 6.1 bal gücündə zəlzələ baş verib. Yeraltı təkanlar Əfqanistan paytaxtı Kabilinə, eləcə də qonşu Pakistan və Hindistanda hiss olunub. Rusiyanın Ukraynaya hava hücumları davam edir. İşğalçılar nəzarəti ələ keçirməyə çalışdığı Lugansk vilayətinə vəziyyət olduqca ağırdır. Ukrayna baş qərargahından verilən məlumata görə Lugansk vilayətini müdafiə etmək üçün hər şey edilir. Hərbi administrasiyasının rəhbəri Rus əskərlərinin Lisiçanska yaxınlaşdığını bildirir. Sergey Qaydanın verdiyi məlumata görə şəhər aviasiya və artilleriya vasitəsilə bombardıman edilir. Ukrayna prezidenti düşmən Donetsk istiqamətdən də aktiv şəkildə hücumlar etdiyini bildirir. Xarkovda da vəziyyət mürəkkəbdir. Xarkov vilayətinin hərbi administrasiyasının rəhbərinin verdiyi məlumata görə gecə baş vermiş partlayışlar nəticəsində 15 nəfər həlak olub, 16 nəfər xəsarət alıb.
Ukrayna Prezidenti Avropa İttifaqını Rusiyaya qarşı 7-ci sanksiyalar paketini təsdiq etməyə çağırır. Volodimir Zelenskinin fikrincə Rusiya tərəfindən Litvaya qarşı səsləndirilmiş növbəti təhdid və Moskvanın enerji resurslarına olan təzyiqi sanksiyaların 7-ci paketini təsdiq etmək üçün ciddi argumentdir. Ukrayna Prezidenti həmçinin aktiv xarici siyasət yürütməklə ölkənin gündəlik olaraq tərəfdarlarının sayını artdığını və bu səbəbdən namizəd statusunun verilməsi məsələsində müsbət qərarın qəbul edilməsi şanslarının da artdığını açıqlayıb. Paralel olaraq Ukrayna hökumət tərəfdaşlarından daha çox yeni nəsil silah almağa çalışır. Anadolice Xalq Naminə Partiyasının deputatı Nino Tzuladze Tbilisi Merinə Samqorun icra başçısının səlahiyyətlərinə xitam verilməsi tələbinə müraciət edir. Onun sözlərinə görə icra başçısının Rustaveliyə toplaşan aksiya iştirakçıları barədə verdiyi bəyanat obyektivli prinsipini pozur. Amerika Hospitalı Tbilisi, Gürcistan'da olan Ukraynalı qaçqınlara tibbi yardım göstərəcək. Hospital proqramı ABŞ-ın Beynəlxalq İnkişaf Maliyyə Korporasiyasının dəstəyi ilə həyata keçirir. Grant müqavilələrinin imzalama mərasimi bugün keçirilir və mərasimdə həm Amerika tərəfinin nümayəndələr, həm də Ukraynanın Gürcistandakı səfir vəsələrinin icraçısı və Gürcistan Səhiyyə Nazirinin müavini iştirak edib. Bu siz 18.00 üçün çatıracağım son xəbəri de sizinle 20.00'a kimi sağolaşıram. Sağ olun, salamat qalın.